Şəkidə bıçaqlanma hadisəsi baş verib. Toyda sözləri düz gətirməyən gənclərdən biri digərini bıçaqlayıb. Hadisə Şəkinin Çayqaraqoyunlu kəndində qeydə alınıb. Kənd sakinləri Müsalim Məhəmmədov və Tərlan Eyyubovun arasında mübahisə baş verib. Tərlan Müsalimə bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Xəsarət alan şəxs dərhal Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisəni törədən şəxs hadisə yerindən qaçsa da, daha sonra polisin keçirdiyi əməliyyat tədbirləri nəticəsində saxlanılıb. Faktla bağlı Şəki rayon polis şöbəsində araşdırma aparılır. Xəstənin diaqnozu döş qəfəsinin sol körpücük nahiyəsinin budun yuxarı üçdə birinin kəsilmiş, deşilmiş yarasıdır. Demələrinə görə qonşu ilə münaqişə zəminində olmuşdur bıçaqlanma hadisəsi. Xəstə ilk yardım göstərilərək birinci cərrahiyyə şöbəsinə göndərilmiş. İndi xəstənin vəziyyəti kafidir. Səbəbi toyda olmuşdu. Su tökəndə ayağına düşmüşdü. O da söyüş söymüşdü. Dedim mənə söylesin, dedi ha. Mən də onu vurmuşdum, mən bu saxlamadım.